Salam, xoş gedəm xanım. Xoş gedəm xanım, sizi narahat eləyir. Sən axtarıram programından. Buyurun, narahat eləmişsiniz, buyurun. Və sizi canlı efirə bağlamışam mən. Yəqin ki, bilmirəm, efiri izləyirsiniz, izləmirsiniz. Bir nəfər 8 gün öncə uşaq evindən qaçan bir uşağımız var. Sizdən, aha, yəni. Aha, bəli. Qaçıb belə bir uşaq sizdən. Xoş qədəm xanım, Murad bəy də sizinlə əlaqə saxlayır, əlaqəyə keçə bilmir. Yox, çox xeyr, Murad bəy mənim şəxsi nömrəmi bilir və mən burada efirdən dayanmadan müraciət edirəm ki, Murad Həşimov, lütfən bizim efirə bağlanın. Amma çox təəssüf ki... İcazə olarsa, mən Murad bəyə bütün açıqlamanı vermişəm. Yəni, bizim bu açıqlamalarla bağlı... Mən bir dənə, bir dəqiqə, başlayın, Günay xanım, bəli, da bəli. Adınız Günay bəli, xanım. Bəli, Günay siz xanım, ora yeni təyin olunmuşsunuz, düzdür? Bəli, bəli. Yəni, Məhəmməd olayından sonra ora təyin olunan bəli. Yeni müdürəsiniz. O müdürə ona görə sizdən əvvəlki çıxarıldı ki, bu rəzalətə görə də, yəqin ki, sizlər də bunu bilirsiniz. Amma indi bəli. Bu uşaq gəlib, öncə sizə bir məlumat verim. Uşağı öncə psixoloqla görüşdürdük ki, sonra deyilməsin ki, psixoloji aha. problemi falan var. Əli Nağıyevi də tanıyırsınız, Azərbaycanın ən peşəkar psixoloqlarından biridir. Onun təcrübəsinə kimsənin sözü varsa, əgər başqa psixoloqların, mən bilmirəm, onda deməli mən bir aparıcı kimi də heç nəyəm, yəni əgər bu bir çıxıb desələr nəsə. Bu uşağın aha, danışdıqlarını bəli. Yəqin ki, bildiniz. Bu uşaqla bağlı siz polisə 8 gün əvvəl çıxarkən müraciət etmişdinizmi polisə? Bəli, bəli, bəli. Yaxşı, bu uşaq hansı şəraitdə müraciət olmuşdur? Bu uşaq hansı şəraitdə qaçıb oradan? Niyə qaçıbdı xanım? Ayın neçəsi müraciət etmişdiniz, Günay xanım? Deməli, 5-ci gün səhər tezdəndən o uşaq məhsədən qaçmışdır. 5-ci gün qaçmışsan? Ayın 13-ü qaçmışsan, deyil mi? Səhər 9-a işləmiş radələrində. 9-a, 9-a qaçan kimi də həmən bütün müəssisə ətrafını axtarmışıq. Səhər yeməyindən sonra bütün ətrafı ayaq yoluna getmək üçün icazə almışdır müəllimdən. Və gec gəldiyini hiss eləyəndə biz ayaq yoluna baxış keçirtmişik. Bəli, bəli, ayaq yoluna baxış keçirtmişik. Deməli, düz danışır. Ayaq yolunda da pəncərədən qaçmışsan, hə? Pəncərədən düşdüyü yaşlarında bütün müəssisə daxilinə baxılıbdır. Baxılıb, yaxşı, niyə qaçdın oğlum, bax? Orada qalmaq istəmirəm. Mən çıxmaq istəyirəm oradan. Niyə? Məni belə bizi soyurlar, döyürlər də bəl. Sən niyə bax o ayaq yolundan, pəncərədən qaçdın? Müəllimə nə dedi ki? Yox, mənə söydü müəllimə. Kimi söydü səni? Mənə qorxusdu böyük uşaqdan. O Samirə müəllimə. Aha. Hə, mənə böyük uşaqdan qorxusdu. Mən də qorxdum, həm də mənə söydü. Mən də səbrəsim qaçdım.